Cenab-ı Müzeffer Ali Başkomandan, ben Azerbaycan Xüsusi Təyinatlı Qüvvələrinin görünməyən fədailəri olaraq Bordo Beretləri və Mavi Beretlər adından söz verirəm ki, Azərbaycan dövlətinin və xalqının maraqları naminə düşmənlərimizi hər zaman, hər yerdə məhv etməyə daim hazır olacaq. Havada, quruda, suda ən çətin əməliyyatları icra etməyə hazır xüsusilər. Ona görə xüsusilər ki, onların düşüncəsində alınmır, mümkün deyil ifadələri yoxdur. Alınacaq və alındı. İşğalçıları mümkünsüz hesab etdiyini mümkünə çevirdi xüsusilər. Onlar 24 ildir ki, qarşılarında olan bütün tapşırıqları canla və qanla icra edirlər. Şuarları sədaqətim, şərəfimdir. Vətənin keşiyində sədaqət və şərəflə dayanıblar. Bu yolda həm şəhid veriblər, həm də şahid olublar. Mübaliğəsiz demək olar ki, xüsusi təyinatlı qüvvələrin şəxsi heyəti 2016-cı ilin aprel döyüşlərində eləcə də vətən müharibəsində Azərbaycan hərb tarixinə yeni qəhrəmanlıq səhifələri yazdı. 44 günlük müharibədə əzmlə döyüşdülər. Ən mühüm əməliyyatlarda, ilk növbədə Şuşa əməliyyatında həlledici rol oynadılar. Və mən demişdim, müharibə zamanı Şuşasız bizim işimiz yarımçıq qalacaq. Müharibənin ilk günündən son gününə qədər hədəfimiz Şuşanın, bizim Qarabağın tacı olan əziz şəhərimizi erməni tapdağından azad olunması idi. Və buna nail olduq. Buna siz nail oldunuz. Xüsusi təyinatlar nail oldu. Neçə gün yorulmadan əlində yüngül silahlarla o dərələrdən, meşələrdən keçərək Şuşaya yaxınlaşdı bizim igidlərimiz. Yol boyunca bir çox kəndi azad etdi. Qan tökdü, şəhidlər verdi, amma dayanmadı. İrəliyə getdi. Onları daim irəli aparan vətənə sevgi, düşmənə nifrətdir. Nəticə isə azad olunan ərazilər. Düşməni Xankəndi istiqamətindən gələn canlı qüvvəsi məhv edildi. Amma tanklar Şuşa istiqamətinə buraxılsın. Onlar şəhərdəki dəstələr tərəfindən məhv ediləcək. Bugün dünyanın aparıcı hərbi məktəblərində Şuşa və Hadrut əməliyyatları öyrənilir. Məhz çətin relyef şəraitində düşmənin 10 illiklərlə qurduğu mürəkkəb istehkamlar qarşısında xüsusi təyinatlı qüvvələr əsl peşəkarlıq, məharət, yenilməz əzim nümayiş etdirib. Ən əsası, vətənə sonsuz məhəbbətlə uğrunda hər cür fədakarlığa istənilən şəraitdə hazır olduğunu dünyaya sübut edib. Mən sizinlə fəxr edirəm. Bütün Azərbaycan xalqı sizinlə fəxr edir. Və Ermənistan silahlı qüvvələri, Azərbaycan xüsusi təyinatların adı gələndə titrəməyə başlayırlar. Onların canlarında olan bu xof bugünə qədər çıxmayıb və çıxmayacaq. Biz müharibə istəmirik. Biz istədiyimizə nail olduq. Tarixi ədaləti bərpa etdik. Xalq qarşısında, tarix qarşısında, gələcək nəsillər qarşısında öz vətəndaşlıq borcumuzu şərəflə yerinə yetirdik. Ancaq hər zaman biz ayıq olmalıyıq. Bu səbəbdən də bugün də xüsusi təyinatlı qüvvələrdə peşəkar kadrlar yetişdirilir. Yüksək dəqiqliklə hədəfi məhv etmə qabiliyyətinə malik müasir silahlar alınır. Bununla isə ordumuz daha da qüdrətlənir. Hərbi qulluqçuları maddi, mənəvi, tibbi təminatları, sosial məişət şəraitinin yaxşılaşdırılması da dövlətin əsas strategiyasına daxildir. Xüsusi təyinatlı qüvvələrin şəxsi heyətində 2-ci Qarabağ müharibəsində iştirak edən 32 nəfər Vətən müharibəsi qəhrəmanı medalı ilə, 2 nəfər Zəfər ordeni ilə, 57 nəfər isə Qarabağ ordeni ilə təltif edilib. Gününüz mübarək, xüsusilər. Günel Habil qızı, Cavid İsmail, ASTV xəbər.